Yanvarın 14-ü səhər saatlarına olan məlumata əsasən, ölkə ərazisində yağıntılı və küləkli hava şəraiti davam edir. Dağlıq və dağdəyi rayonlarda qar yağır. Bəzi yerlərdə isə yağıntılar intensiv xarakterlidir. Yağan qarın hündürlüyü Zaqatala Nəlbəy kəndində 30, Şahbuzda 29, Sarıbaşda 23, Qubada 20, əksər rayonlarda isə 15 sm təşkil edir. Bir sıra ərazilərdə qərb küləyi əsir. Küləyin maksimal sürəti Bakıda və Abşeron yarımadasında 28, Mingəçevirdə 26, Neftçalada 24, əksər rayonlarda isə 20 metr/saniyədə güclənir. Ölkə ərazisində müşahidə olunan yağıntılı və küləkli hava şəraiti bugün yanvarın 14-də davam edəcək. 15-i axşamadək bölgələrdə də yağıntılı hava şəraitinin davam edəcəyi gözlənilir. Bəzi yerlərdə yağıntıların intensiv xarakterli olacağı ehtimal olunur. Bakıda və Abşeron yarımadasında da 15-i günün birinci yarısında fasiləli yağıntılı hava şəraiti müşahidə olunacaq. Axşama doğru yağıntılar tədricən kəsiləcək. Artıq 16-sında Bakıda və Abşeron yarımadasında eyni zamanda bölgələrdə hava şəraitinin sabit, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi üstünlük təşkil edəcək.